Bu bizim Novruzunun məktəbdi, təzə məktəbin yeridir. İndi fikir verin ki, uğraşlar burada görün nələr yaradıb. Çox belə tank okoplarıdır. Bu da bizim bütün kəndin təhsil verən köhnə məktəbimizdir. Məktəb görün nə gündədir. Məktəbin vəziyyəti dədir bu da. Bu da, o da Rafal dayının evinin barısıdır. Bu da kəndin bu aşağı məhlənin su içdiyi artsandır. Yol mərzliyə gedir. Bu da tənək bağının yeridir, burada heç nə qalmıyor. Burada Zofcaniyə çanası var. Novruzunun məktəbi. Təzə məktəb vapışım yoxdur. Köhnə məktəbində biraz tifarı durur. Salay day, burada sənin həyətin. Bax, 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 bu da. Anar, babayın narlı zadı yoxdur. Deyirdim, babamın narlı durur. Bax, bax, o Rafalin evidir. Bura Saday dayı, sənin evindir. Nə zabor var. Bu idi, Şaşa dayının evi o? Yox, Şaşa, Saday dayının evi bu idi. Burada mağarın yeri, deyir, görürsən, böyük mağarın yeri. Hala, deyə bax, mağarın yeri də buradır. Yoxdur, heç zat. Bax, bax, bu sənin zaborun, bu sənin evin, bu məktəb, heç bir şey yoxdur. Bura Elma müəllimin doqqazı. Zaboru deyə budur Elma müəllimin. Hara? O ev Elma müəllimin evidir, sonra Həsəngilə gedən yoldur, Hüseyngilə. Bax, bax, bax. Bura Elma müəllimin yoludur. Deyə ermənin postu buradaymış. Deyə, buna bax. Ermənin postu. Bu Elma müəllimin doqqazı. Bu Elma müəllimin evidir. Sabit bir evdir. Ya işte de görüyor musun? Bu ev kim içindi? Bu evde Hasan var. Bak bu küçüğüydü sahibi. Buradan gelip size girirdik. Bura Hasan Dağı'nın eviydi. De o bir evde Yusuf Bey'de kadın var. Bak o evde Hüseyin Məzahir'in eviydi. Hüseyin Cilala. Hüseyin Mamoğlu Cilalmışdı o evi de. Hüseyin Basız'ın dərvaza buraydı. Həsən kişinin dərvazasının yeri buraydı. Ay qədəvay. Bu yüz Elma müəllimindir. Bax bu zabar. Gəbərdiyi buradan çıxartdı. Ne bir yola. İlqar, sizin də aralıq buradır, deyə eviniz odur, yoxdur. Yoxdur, qardaş. Bura Həsəngilə gedən aralıqdır. Hüseyngilə. Bax, burada bizim küçə. Ay, dədə, bu Eldar müəllimin evi idi. Bu Eldar müəllimin evi idi. Yox, Eldar müəllimin ki o idi. Bu Loğman sizin evdir. Burada bizim dərvazan yeri. Bax, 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 bu da bizim dərvazan yeri. Girəndə sağda. Ora bir tövləmiz idi. Sağda girəndə. Soldakı
köyləmiz idi. Evde tank da bizim kapı demiş. Tankın yeri. Bak burada bizim evdi. Ha? Bak bak bak. Bu bizim evdi kardeş. Olan bu diye budur fikret. Bu bizim ev. Sabir o da sizin evdi. O da orada Həsən dayıgilin eviydi. Bak bura bizim məhlə. Elçin baban şafağın evi de diye budur. Bizim arka tarafımız kadına. Yoxdur bala, hissat yoxdur. Diye o da. Bak bak deyha. Buyur salam ve lökum yine. Bak Zəkəraginin evi. Bak Mustafa ne deyir? Əzal dayının zaborunun axırı qutarır. Gəldin beləsinə. Zəkəranın evi. Üzü belə də qardaşlar, bax kəndimiz. Zəkəranın evinin qabanından. Bax, bax bu üzlərə baxın. Bir-bir baxamı öz evlərini yerin orientirovka eləyəcəkdir. Bax, bax, bax bu deyə ha. Yolun solu Zəkəragilindir. Hələlik bu qədər. Bax. Baxın, aynı oruz zəhli. Məktəbin yanından gedirik. Bax, baxın. Kimin evi hardadır, arintrof gelesin. Hə. Bax, İsmailginin evləri. Bax, Ələmdar müəllimgillərin evləri. Abi, sən də çəkdirik. Arada testi şeyini videolar yarım gəlir. İsmail, qardaş, bax, bax, bax. İsmail, bax, sizin evdə olar. Ha, bak bura Vəliyyəddin kişinin evi. Bu Təyyar müəllimin evi oraydı. Burada cəzahanaya gedən yol. Ha, Əlidayın anladım. Yol qıladı qadan alır. Gey, bax yoxsa qoyur qadan alır. Bax, burada tankar var. Ha, ha bax. Elamlar müəllimin evi. Gözəl müəllimimizin evi. Bax Elamlar müəllimin evidir. Ha. Məktəbdən gedir Ağdama sarı, şəhərə sarı. Mən sağ tərəfi çəkmişəm. Solu. Şey sol tərəfi, hə. Hə. Əlaqsan dağıdı. Bura Ərfini dağıdı. Əli Hüsət gibi, rəhmətli. Deyə, bax, bura bax. Muqargillərin evi. Şimdi bax, burada müthişə gedirdi Cahanlı. Bax, bax, bu Axundov İlyas Lagin'in evi, rəhmət deyil. Axundov İlyasın barısı, rəhmət deyil. Hə, çəkirəm. Hə, bax, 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 bura İlyas Lagin'in evi. Məmməd Lagin'in evi, rəhmət deyil. Məmməd kişinin evi, Fuad deyil. Hə. Bax, bax. İrəldi. Bax, bax, bura rəhmətli Misir dayının evi.
Misir dayının evi. Mehdi'nin var onun burada gittiği evi. Safaya girin evi. Bak bu Safaya girin. Şemsi. Şemsi. Bak Misir dayının kapısı. Yok şeyin evi. Talış dayının. Mehmet Talış dayının. Bak rahmetli Niyaz müəllimin evi. Davud evinizə bak qurban olum. Bak baba Davud darvazanızın ağzı. Ha. Deyə Davudun iki darvazası var idi. Biri müəllim var idi. Ha. Bak imenli Niyaz müəllimin evinin bak darvazası buradır. Davud. Bak deyə eviniz. Bak deyə bu ev sizindir Davud. Bak deyə eviniz ay Davud. Haradır? Bura Davud Günlü evinin yanı. Güzel yerdir. Kazanım bir yerde. Masumdan çekiyoruz. Geçmiyette. Geçmiyette. Kalan ben eve gitmiyorum. Kalan bu işleri görürüm lan. Gör yazır bu. Sür. Ha. Bak Karakhan dayı günlerini. İsabetin evi değil mi? Zahir Hanım. Pavarot. Hanım darvazası budur bak. Diye bir pavarot. Nazar gire girecek. Ay o kim efendim kimin evi? O kim efendim Salman Gül'ün evi? Yok ben de. Diye Karakhan da aynı evi bak buradı. Diye bak. Buradan Murat geldi. Sen şeyden Murat geldi. Ha sağ ol ha. Ha. Diye Mehmet dayının evi değil ha. Ay kişi. Değil ha bak Nesifkin'in evi. Nesifkin'in evi. Rahmetli Zərif xalanın evi. Rahmetli Beyler kişinin evi. Seyitlerin evi değil mi? Bak bura beyler kişinin evi. Ya azar gelin. Zek gel. Derman. Bak bizim kendi evi. Değil bak çek de buradan çeke çek. Değil bak bura. Suraş kişinin evi değil ha. Yok gelin ben bir tutar. Yok bu bana he. Değil. Yok. Değil bak Derman'dı bak bura. Değil bak daim gelin küsası buraydı yok. Değil gelin. Rahmetli Famir'in evi. Değil ha. Balinsiyamız. Bu da Allah rahmet eylesin. Bu şehitlerimizin adına koyduğumuz kulağın yeridir. Köpükler alçaklar. Kulak olur bu da değil ha. Kulağımız bu değil ha. Şehitler kulağımız. Şehitlerimizin kulağı da budur kardeşim. Ha, şehitler. Buradaki. Ha. Yok yok bu Selim elim güne dönen yol. Yok bize gidelim. Hela. Gitme ola. Ali kardeşimiz geldi evlerine. Buradan gelebileceği yok. Ha tez hele. Kaydıp çıkacağız buradan tez hele. Ay de ay buna bak ya. Buna mısın Mina de ya. Ha Mina de ya bunu bıraksam sen. De ya buna bak. E diye ha biri burada biri orada. Evet biz de çıkıyoruz. Emin adı öyle. Senaryo yapıp şu kapta mıyız? He? E dedi kaç yer. Emin adı bunu abi sen. İşte. Ben koça çekti bunu bak. Sen gidebilirsin. Adı Elgiz siz tarafları. Bak yer min aladı hamısı. Bak diye ha. Düzüktüler. Ha. Yani o tarafa keçmək olmadı Elgiz. Bak sizin aralıqdı kardeş. Diye ha. Siz tərəfə gedən yolu qayıtdıq geri. Buraların hamısı minalayıbdılar Elgiz. Girmədik. Qayıtdıq. Bax İlyas həkimin zaborudur. Hüseyin Dagilin zaborudur. Deyə bax baxın. Deyə qara minanı qoyubdular yerdə. Bax qara toçqası. Onsun da şey eləmədik, girə bilmədik. Üzürlü hesab eləyin. Qardaşlar bax buradakı bir tuneldir. Nədirsə atıbdılar.
Kanka biz geldik araç nadir din evini yanı he. Bak burada dönüp geçmeliyiz. Doğrusundayım kaka. He bak bak burada. Sen nereye gittin? Bir sakla görek burada kardeş. Bak bu Erşat Dağı. Erşat Dağı'nın evidir. Biz, bizim aralıktı bura. Bura bizim aralıktı kardeşler. Deyi ha nadir eviniz. Zavod bu yüzdədir. Bak bu Erşat Dağı'nın evinin yeridir. Bak bize bu bizim evlere giden yerdi. Bu Erşat Dağı'nın evinin yerinde tepe salıbdılar. Yol bilinmir. O yol oradan gelir. Yıvrı hazırdı. Dağılıb da ne yazır? Yol yoktur, Süleyman, yol kazılır. Bakın burada yol yok diye buradan yolu tapa bilmirik. Yey hayır elde. Git lan buradan gel oraya. Diyelim burada. Ha eş durma yerin alta bakalım. Ay o burada maşın istiyor. Ya madde o tap yere çık orayla. Ha. Şeyvan gelin evinin yeri. Ne o tap yeri? Ha, da var. Burada tarih sen ya. Nadir girdim sizin eve. Sadık gel buraya inan gel Sadık. Gel buraya inan. Tap yerden gel. Nadir evinizin yeri. Talih gelin. Bana adı sen zaborların durur. Prostu gidebilmir. Ye yol yoktu. Bu Kemal Dağcıl'ın evi. Talih'in evi. Talih sizin ev. Sizin evde Talih bak bura. Bak bak bura kardeş. İdris Dağcıl'ın evi. Rahmetli İdris Dağcıl'ın. Bura Kerimgil'in evi. Kerimgil'in evi. Deha o qara daşı olan yer Əmir Dağcıl'ın evi. Ata. Deha bak bizim bu Noruzdakı evimiz camahat. Deha. Mən evimizi tapdım. Allah evimizi tapdım mən. Bu bizim darvazanın ağzındakı hovuzumuz. Keyvan. Bizim hovuzumuz bu. Ha. Deha bizim evimiz. Ata deha tolamızın yeri. Deha bak bak bizim ev buydu. Gör ne güne koyduklar. Bizim ata yurdumuz. Bak bak bir tane tikili kalmıyor. Bak bak bizim evdi bak bu.
Keyvan gelin evi. Bak, arka tərəfdəki zavorumuz durur. Yarısı. Yolu tapmışıq Sadiq. Sadiq gel, çək gel. Qoy çıxım yola. Etibar gelin evi. Nənəm gelin evin. Ay! Oxtay dayıların evi. Deyək ha, tolasız adı bizim evin böyründə idi. Toladı bura. Aş dədə, Yusuf dayının evinin yerində heç bir incinli şey qalmayıb. Bakır evinizin yeri bomboşdur. Deyək ha. Bakırgilin evidir bax bura. Bakırın evi. Bax Bakır, dədə yurdum. Buradan keçdik. Deyək ha. Paşev Sabırda gəlin şey evləri. Ondan sonra Zabil əmi gəlin evləri, iki mərtəbə evidir burada. Ondan sonra Etibar eviniz deyək ha, bax bir dənə kubik durur. Deyək Etibar. Evinizin yeri yurdu. Bir dənə kubik durur. Bura rəhmətli daimgilin evidir. Daimgilin. Tavallah qardaşlar. Deyək ha, bax, buradakı Etibargilin evidir. Bura daimgilin evidir. Bura Zabil əmigilin evidir. Deyək ha, bax, orada da Etibargilin evinin qabağıdır. Bu nədirsə. Bilmirəm indi kimindir o. Hey! Burada bir dənə sentroka tutmaq mümkün deyil qardaşlar. Mən üzrlü hesab edin. And olsun Allaha bir dənə sentroka tutmaq mümkün deyil burada. Bax, baxın. Ətraflı çəkiliş çəkilir. Çox ağır dərddir, ağır. Sən gəl öz evinə, eşiyinə, yurdunu, yuvanı dəqiqləşdirə bilməkinə. Baxın qardaşlar, bax bu Ceyhun gəlin evi. Bax, bu Zabil əminin evi. Bax, bax, bax Ceyhun, siment arxınız durur. Bax, görsən, evin qabağına siment arxınız var idi. Bax, deyək ha, evin qabağından aralaşanda tolanız. Bura rəhmətli daim gəlin evi. Baxın. Bu da onun tolası idi. Daimgilin tolası. Hə, qardaşlar, bir də çəkirəm. Bura, bax, bax, bunun qabağı Yusuf dayının evidir. Rəhmətli Yusuf dayının, Bakırgilin evi. Deyə Bakır, naxışlı zaborunuz durur. Naxışlı zabor. Bakır, deyək ha, öyünüzün yeri. Cahit, eviniz deyək ha. Deyək, baxın. Bizim köhnə məhliyə gedən yer. Rahim, deyəsin ev. Bu Rahimgilin evidir. Sizin ev. Ha, bu da rəhmətli Salman dayının məhəlləsidir. Ay, nətər qaşıq götürürlər. Bu da gəldik baş tərəfə. Əhsan dayının evləridir.
O da Ziyadxan Dağgiliyin. Bizim köhnə küçə. Gedir Taryelgin evidir. Atışqı rəhmətliyin evləri budur. Görün də nə gündədir ay cəmat. Gəlirsən başa. Buradan bizim küçə gəlir. Belə bir vəziyyətdir acınacaqlı. Öz qəhd bir can, bir dost, mehriban, iki evin 10 uşağı bir yerdə heylə böyümüşük, heç fərqimiz olmadığımız bir öz küncümüzə, öz məhləmizin yol ayrıcına gəlirəm. Bu Hacı dayı nevdir? Cavid evinizdə bax qaqa. Bu bizim məhlə. Bizim məhlə Əsədullah bəyin evi. Buna gəldim. Allah rəhmət eləsin əskərə. Əskərgin evi. Mələk xalanın evidir. Keçdim belə aşağı. Bu bizə gələn yoldur aşağıdan qalxan. Məhlədən. Çox bir azan-azaqlı bir vəziyyətdir. Camaatınız görünələr. Rəhmətli sahib dayının evidir bu. Orada təvəkkül gün evidir. Bu da gəldim bura. Namık günlüğü, İlyas dağ günlüğüydü. Çıkmışam bağrısının üstünə. Kendim belə bir çəkilişini aparıram. Görün kəndlərimiz nə bir vəziyyətdədir. Baxın. Vallahi bax, bu zavodun tifar olmalıdır. Bax, bax, bu. Bu zavoddur. Bax, hərdəsə qaqaş gilin evi qadanalım. Ha qardaş, bax qaqaş gilin evi ya bu de budur, ya bax o birinci Əlvan dayın evi idi, o birinci. Bax qaqaşın evi ya odur, ya bu de budur. Bu iki evin biri olacaq. Yoxdur da yoxdur, valla tanıyam mənim. Yani o məhlədir. O rəhmətliyin ki ağdaş idi, bu putdaşdı. Bir dənə burada ağdaşdan ev yoxdur ki, deyim ki, əlbə budur. Yoxdur. Zavodu tapsaydım dəqiq eləyə bilərdim. Yoxdur, nə zavod var, nə həyat var. Zavod o, bir dənə ondan oxşadıram, o zavodun iki mərtəbə yeri. Orayla gəlirsə, bax, buralar düşür, o da yoxdur, söküb aparırlar. Amma bu boş əraziyə görə bax bura zavoddur, hə. Boş əraziyə görə. Hə, bu boş ərazi zavodundur. Vallahi yoxdur, yavərin evi yoxdur. Nəysə, uşaqlar gözləyir da mən getdim. Yoxdur. Salih, bax qaqa, evinizin yeridir, bax. Bu sizin elə bilən ki, evlərinin bu küçənin adıdır. Ben biləm, yəqin baxsam bilərsən. Bax, bu sizə dönən küçədir. Bilinmir, daha yor vəziyyət nə edər ki, bilinmir. Çox bir addır. Amma sizin küçədir, bax, Salih, sizin toladır yəqin bu. Bu da sizin ev. Bax. Qaqaş, sizin evdə odur qadanalım. Asəv əmiyin bin öyrəsi budur. Bax, bu da zavoddan gedən yoldur ki. Gəldim! Qoymurlar, edir tezcə, tezcə. Gedirik qəlb sandığı dayıb, bu polis bizi şey eləyir, çayla. Bax, bax, bu zavodun o iki mərtəbə şeyi olacaq mən bilən. Belə bir şey var burada, kim tanısa, keçmişdir. Zavodun çəninin altı idi, yoxsa
Bu hafta 5-6 idi, ne bileyim. Bak böyle bir şey var.